Salam aleyküm dostlar. Bugünləri ördəklərim, bugün deyəndə 2-3 gündür səhvləməmişəm, ördəklərim yatıb. Evdəkilər baxırlar ördəklərə. Bir saniyə. Görək burada vəziyyət nədir? Maşallah. Maşallah. İkisi yatıb. Deməli 3, 6 dənə, 3'ü də qalıb inşallah. 3'ü də yatacaq. Allahın izni ilə. Bunları inşallah ki satacağım. İstəyən olsa, keçən videoda dediyim kimi özləri qalxırlar, istəmirəm içəri girəm. Baxın bir-birlərin. İstəyən olsa satacağım Allahın izni ilə. Kim istəsə, yəni yerli ördəkdir. Yəni hamısını deyil də, yəni hardasa ikisinin, üçünü saxlayaram, amma yəni 2-3'ün altındakı saxlayaram, qalanı sataram Allahın izni. Hərəsinin altında 18-19 dənədir. Yeməklərin, suların qabaqlarına qoymuşuz. Sularını inşallah təzələyəcəyəm indi Allahın izni ilə. Yəni kim istəsə yerli ördəkdir. Yəni yaxşı da çıxım verir. Keçənki balalar idi. Yəni bunlar ağdır. Bəziləri anadır. Amma çoxu baladır. Bir dənə ya 2 dənə ana olmalıdır. Yəni buradakıların çoxu baladır. Yəni yaxşı da yatırlar, yaxşı da çıxardırlar. Yəni bu balaları bilmirəm, anaları deyirəm ki, yəni həqiqətən yaxşı çıxarırlar. Yəni 2 dəfə, 3 dəfə yəni yatırlar. Yəni kim istəsə yəni yatıstıra bilir. Ona görə ki, yəni kim istəsə əlaqə saxlayar məndən inşallah Allahın izni ilə. Yəni təmiz yerli ördəklərdir də. Kim istəsə, yəni inşallah ki Allahın izni ilə yaxşı çıxım olsun. Yəni yaxşı çıxıma şey eləyirəm ki, yəni yaxşı olsun inşallah, yəni sataram Allahın izni ilə. Bu da mənə gözləyir yəqin. Belə dostlar, 6 dənə ördəyimiz yatıb. İnşallah ki hələ 3'ü də qalıb. Yəni bu partiyadan saxlayaram. Gələn o 3 dənə də yatsa yumurta yoxum deyə, yəni yumurtamırlar. Yəni yumurtadılar, yedi qutardı. Cüzələrə falan verdim. Belə. İnşallah ki, yenə deyirəm, kimi istəsə əlaqə saxlasın Allahın izni ilə. Çıxımda kim istəsə satarıq, faydalı olarıq inşallah. Yəni bazarda zətdə olanlar bilirlər, yəni hər kəsi demirəm, yəni xəstəlik falan çox olur da, bazara çox heyvan girir, çıxır deyə. Yəni insanların dilindən eşitmişəm, yəni şərə atmıram heç kəsə, atma niyyətim də yoxdur. Sadəcə onlar yəni mənə deyiblər ki, bəs belə də, yəni ora mal girir, xəstələnir, elə falan. Ona görə yəni yerli mal, həyatın malı yəni daha yaxşı olur yəni. Ona görə deyirəm ki, yəni kim istəsə əlaqə saxlayar Allahın izni ilə. Mən də ki sataram. Həm mənə faydalı olar, həm də ki sizə inşallah. Çox sağ olun. Allah hər kəsin malına bərəkət versin. Allah hər birinizdən razı olsun inşallah. Sağ olun. Var.